Ukraynanın paytaxtı Kiyevdə bir qrup azərbaycanlı hücuma məruz qalıb. Kanal 13 reporta istinadən xəbər verir ki, hadisə mayın 28-də axşam saatlarında bazarların birində qeydə alınıb. Belə ki, Əliverdi və Fikrət Məmmədov qardaşları, eləcə də bir neçə azərbaycanlı polis geyimində olan naməlum şəxslər tərəfindən döyülüblər. Hücuma məruz qalan azərbaycanlıların sözlərinə görə onlara qarşı 5 barmaqdan istifadə olunub. Yaralı azərbaycanlılar Kiyev şəhər travmatologiya mərkəzinə yerləşdiriliblər. Azərbaycanın Ukraynadakı səfiri Kiyevdə azərbaycanlıların döyülməsi faktını nəzarətə götürüb. Səfir Elmira Axundova bununla bağlı müvafiq tapşırıqlar verib. Azərbaycan Daxili İşlər Nazirliyinin əməkdaşı, konsul və diaspor nümayəndələri xəstəxanadakı yaralılara baş çəkiblər. Azərbaycanlı nümayəndələr Ukrayna hüquq mühafizə orqanlarının rəhbər şəxsləri ilə görüşərək araşdırmanın gedişatını nəzarətə götürüblər.